Haber verdiğimiz gibi Barcelona ulduz futbolcusu Gerard Pique ve dünya ulduzu Shakira 12 Eylül münasibetlerine son koyub. Unikal haber verir ki, son zamanların sensasiyalı hadiselerin mərkəzində olan Gerard Pique ve Shakira cütlüyünün orta sərvəti de gündem olub. Belə ki, cütlüyün ümumi sərvəti 700 milyon avrodur. Kolumbiyalı müğənni 3 Grammy mükafatı laureati Shakira sərvətini tek musiqidən kazanmayıb. Forbes'e göre sermayeleri ve taşınmaz emlak gelirleri olan Shakira'nın şahsi serveti 300 milyon avrodur. Dünyanın mühim yerlerinde müşteri olan Shakira'nın Baham adalarında da adası var. Barcelona'da illik 4,7 milyon avro maaş alan Pique, Cosmos Holding şirketinin qurucusu olmalı yanaşı hem de taşınmaz emlak investisiyalarla məşğuldur. Bundan əlavə ulduz müdafiyeci İspanya'da Fransız Ligasının yayın hüquqlarına sahibdir. 3800 kvadrat metrelik nəhəng mansiyanın daxil olmaqla bir çox mülkə sahib olan Shakira ve Pique'nin ortak sərvətinin 700 milyon avro olduğu öyrənilib. Ulduz ikili bu sərvəti ortak şəkildə paylaşacak. Hər iki tərəfin vəkilləri bu məsələ ilə bağlı işlərini davam etdirirlər.